Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. El televiziyasında yeni bir təqdimatda xoş gördük sizi. Hər zaman qeyd etdiyimiz kimi, müxtəlif filmlərin çəkilməsi və onların nümayiş olunması el televiziyası tərəfindən həyata keçirilir və bugün də yeni bir təqdimatda yeni bir filmi izləyəcəksiniz, əziz tamaşaçılar. Və bununla əlaqədar olaraq, bu filmin təqdimatına əlaqədar olaraq, studiyamızın çox maraqlı qonaqları var və mən vaxt itirmədən istərdim ki, həmin qonaqları sizə təqdim edim. Beləliklə, qonaqlarımız Mədəniyyət və Turizm Nazirliyi Salnamə Kinostudiyasının və bugün danışacağımız, barəsində bugün danışacağımız Xəzərdən Dunaya sənədli filminin rejissoru Tahir Əliyev və bəhs edilən filmin redaktoru tanınmış jurnalist İlham Tumas. Hər birinizi, hər ikinizi salamlayıram, xoş gəlmişsiniz deyirəm. Və ümumiyyətlə, qısa olaraq onu demək istəyirəm ki, 2-ci Dünya Müharibəsi və təbii ki, 2-ci Dünya Müharibəsi tarixdə ən yadda qalan və ən qanlı tarixə malik olan müharibələrdən biridir və o dövrə aid bəhs olunan və həsr olunan filmlər çoxdur. Amma buna baxmayaraq, Xəzərdən Dunaya, daha doğrusu bu film, hansı ki 223-cü milli diviziyaya həsr olunub, bu filmlə bağlı danışmaq lazımdır. Çünki bu film hələ təqdim olunmayıb, ictimaiyyət təqdim olunmayıb və tamaşaçılar hələ izləməyib. Və istərdim ki, ilk sualımı məhz bu cür ünvanlayım. 223-cü milli diviziya haqqında film çəkmə ideyası, Xəzərdən Dunaya adlı filmin çəkilməsi ideyası hardan gəlir və nəyə görə məhz bu mövzuya müraciət olundu? Tahir müəllim, buyurun. Mən son illər yaradıcılığında əsasən yer verirəm hərb filmlərinə və əsasən də 90% 2-ci Dünya Müharibəsinin tarixinə. Təbii ki, 2-ci Dünya Müharibəsinə müraciət mənə istənilən vaxt, yəni yeni filmlərə başladığımız zaman mən daima fikirləşirəm ki, yəni imkan daxilində, mövzu problemlə, mövzuları mən təqdim eləyəndə kinostudiya, əsasən bu mövzuya mən toxunuram. Ancaq məhz 223-cü diviziya haradan qaynaqlandı? Mənim yaxın dostum Türkiyədə Vizyon şirkətinin rəhbərlərindən biri olan Torul Vəli mənə yeni bir təşrif elədi ki, sizin fəaliyyət göstərdiniz, yəni Salnamə Kinostudiyası ilə bircə layihə həyata keçirə bilərik və mövzu imkan daxilində Balkanları əhatə eləsin, yəni Balkan ərazisini əhatə eləsin və mənə təşrif elədi bunu və mövzu təşrif elədi mənə ki, mövzularını təqdim elə mənə. Və təbii ki, yenə dediyim kimi, birinci növbədə mənim tez fikrimə 2-ci Dünya Müharibəsi və 2-ci Dünya Müharibəsində Balkanlarda Azərbaycanlı izləri. Bu, ümumi anlama gələ bilər və biz Balkanlarda müharibədə, 2-ci Dünya Müharibəsində Balkanlarda Mehdi Hüseynzadəyə müraciət eləyə bilərdik və 9-cu Rus batalyonuna müraciət eləyə bilərdik, bu mövzuya müraciət eləyə bilərdik. Təbii ki, biz artıq Təxəllüs Mixali filmi artıq çəkmişdik. Mən apardığım araşdırmalarda qarşıma belə bir ad çıxdı. Belqrad diviziyası. Və tarixi arxivlə araşdırdım və 223-cü Belqrad diviziyasının tarixinə, o ədəbiyyata rast gəldi. Bax, buradan qaynaqlandı və Salnamə Kinostudiyası ilə Vizyon şirkətinin bircə layihəsi olan Xəzərdən Dunaya filminin ilk yaranma tarixi və buradan gəldi. İstərdim ki, elə bir balaca da təki filmin redaktoru və hər zaman tamaşaçılar artıq bilir və sizi bərabər görür. Rejissor Tahir Əliyev və redaktor İlham Tumas. İlham əmin, bu barədə danışsın. Çox sağ olun. Əslində, Tahir dedi, həqiqətən, Azərbaycanlıların izi dünya tarixin müxtəlif dönəmlərində və müxtəlif, dediyiniz kimi, qlobal və böyük hadisələrdə var. Həm 1-ci Dünya Müharibəsində, həm də 2-ci Dünya Müharibəsində. Mən də, adətən, Tahir mənə deyəndə ki, yeni film üzərində işləyirəm, hazırlaş. Mən artıq bilirəm ki, müharibədəndir və əsasən də Azərbaycanlının dünya tarixinin müxtəlif hadisələrində, olaylarında iştirakıdır və o baxımdan həqiqətən, yəni hər şeyi dedi Tahir, həqiqətən çox önəmli bir hadisədir, çox önəmli bir olaydır. Həm də yəqin ki, 223-cü diviziya ilə bağlı film, yəni sənədli film olaraq ilk filmdir bu. İlk filmdir. İlk olmasına görə yəqin ki, bu mövzu sizi maraqlandırdı, daha çox cəlb elədi. Biz 2-ci Dünya Müharibəsi illərində Azərbaycanlıların qəhrəmanlıqları öz yerində, yəni fərdi olaraq qəhrəmanlarımız yetərincədir. Hələ, dediyim kimi, 128 Sovet İttifaqı qəhrəmanlıq, bu fərdi qəhrəmanlıqdır.
Ümumilikdə bizim milli diviziyalarımız 41-ci ildən bu yana Taganrog diviziyası, 416-417 və 223. 223-cü diviziyanın çox, özünün də çox qəribə bir talihi olubdur. Adlarını çəkdiyimiz diviziyalar Berlinə kimi gediblər. Bunlar Viyanaya kimi gediblər. Və Viyanada artıq bunların missiyası başa çatıb. Missiyası başa çatıb, həm də artıq insan qüvvəsi artıq qalmamışdı. Zarafat deyil, 3000 kilometr yol. 3000 kilometr yol qət eləmək artıq insan qüvvəsi qalmamışdı. Və ona görə mən deməzdim ki, kölgədə qalıblar. Yox, bu da bizim qismətimizə düşdü ki, yenidən Azərbaycan tamaşası, Azərbaycan ictimaiyyətində 223-cü diviziyanı təqdim eləmək bizim qismətimizə düşdü. Belə bir sual vermək istəyirəm İlham əlim sizə. Çünki mütəmadi olaraq məqalələrlə mətbuatda çıxış edirsiniz və yazıcı, publisist kimisi tanıyır və xüsusən də bu cür mövzularda yazılarınız tez-tez işığınızı görür. Bəs sual ortaya çıxır, nəyə görə indiyə dək bu mövzuda, xüsusən də Sovet tarixşünaslığında və müasir çağdaş Azərbaycan tarixində 223-cü diviziyanın fəaliyyəti, onun xidməti və Azərbaycan tarixində yeri və rolu işıqlandırılmıyor? Mən sizə deyim, bunun həm obyektiv səbəb ola bilər, şablon cavab çıxsın, həm obyektiv, həm subyektiv səbəb ola bilər. Amma məsələn 223-cü diviziyanın taleyindən əlavə, məsələn biz Tahirlə bəzi şeyləri müzakirə edirdik. Tahir mənə çox qiymətli informasiyalar verdi. Mən də onu burada deməyəcəm. Çünki o artıq ideyadır. Məsələn elə şeylər var ki, 2-ci dünya müharibəsinə dair. Onu ümumiyyətlə nə ki Azərbaycanda onu yəni heç kim bilmir. Rusiyada da heç kim bilmir. Deyək ki, arxiv işçiləri heç kim bilmir. 2-ci dünya müharibəsinin tədqiqatçıları araşdırmaçıları heç nə bilmirlər. Onu təsadüfdən, məsələn, rejissor getdi, Tahir hardasa bir film çəkində, təsadüfən bir arxiv işçisindən görüşdü, hardasa uzaq deyək ki, Parisdə. Məsələn, hardasa bir əznəbi bir şəhərdə görüşdü və ona bir ipucu verdilər. Və onu araşdırır və baxır ki, doğrudan da çox böyük bir tarix yatır həmin o Hollandiya məsələsində. Çox önəmli bir şeydir. İndi bu məsələdə, məsələn, tutaq ki, mən 223-cü diviziyayla bağlı, yəqin ki, hardasa araşdırsan, Rusiyanın arxivlərində və yaxud bizim arxivlərdə var. Görüntülər var, müxtəlif görüntülər. Mən maraqlı bir şey deyim sizə, sözü kəsinəm. Deməli, arxivdə, Azərbaycan dövlət arxivində 20-yə yaxın 223-cü diviziyanın döyüş yolunu əks etdirən fotolar var. Və mən Krasnogorskda yerləşən Rusiya dövlət kino foto arxivindən 223-cü diviziyasının çox az vaxtı, təxminən bir 30 saniyəli 223-cü diviziyanın müəyyən planları göstərilən xronikal sujetlər var. Biz o filmə saldı onu. Ancaq ümumən oturub, biz durub aşağıdan yazsaq ki, bax, diqqətlə bax, 223-cü, bu düz deyil. Hətta biz Buxarestdə çəkişdə olanda Rusiya Federasiyasının Rumuniyadakı fövqəladə və səlahiyyətli sərfi Alisa Kirulin, o hərb tarixçisidir. 223-cü diviziya haqqında siz filmdə... Filmdə də var, bəli, var və tamaşaçılar izləyəcək və görəcəklər ki, Rusiya hərb tarixçisi 223-cü diviziyanın tarixində necə danışır. Və bu şeylər vardı. Və 2-ci dünya müharibəsinin milli iştirak eləyən millətlərin sayını günə dünyada elə bir müharibə olmayıbdır. Bəli. Qəbul eləyir sizdə bunu. Yəni, milli o iştirak eləyən millətlərin sayını görə elə bir dünyada müharibə olmayıbdır. Və çox maraqlı, 223-cü diviziya kimi minlərlə diviziya olub. Əlbəttə. Amma tarixdə iz qoyan və bu cür şanlı bir döyüş olub keçən məsələsində. Mən sizə bir şey də deyim, indi üzünə demək və tərifimi olmasın. Mən niyə, məsələn, Tahirlə işləmə həmişə üstünlük verirəm və həmişə bir yerdə bizim işimiz tutur? Bizim məşhur, yəni Allah rəhmət eləsin, Tofiq Tağzadə o filmi çəkib Uzaq Sahillərdə, gözəl, çox dəyərli bir filmdir. Tofiq Tağzadə yox. Tofiq Tağzadə. Tofiq Tağzadə çəkib, çox dəyərli bir filmdir. Amma, məsələn, tutaq ki, o bədii filmdir və o bədii filmdən biz Anjelikanı aktrisa kimi görürük və güya doğrudan da Mehdini sevir. Vesilin də bir aktor kimi görürük. Amma deyək ki, təxəllüsü Mixailonun üstünlüyü nədədir? Orada Tahir kameranı qurur və Anjelika əlində əsa gəlir Mixailonun məzarının üstü, deməli, barelyefin üstündə onun üzünü silir, əksini silir və ağlayır. Bu artıq o deməkdir ki, Tahir artıq sübut elədi bizə ki və hamımız başa düşdük ki, həqiqətən Mixailonu orada tanıyırlar. Amma bədii filmlərdə, bədii əsərlərdə çox danış. Heç ki inanmayacaq. Amma orada məsələn qəhrəmanlar bir-bir gəlirlər, Mixailonu döyüşən, onlar döyüşçülər gəlirlər və bir-bir
ağlayırlar, bir-bir kövrəlirlər, fikirlərin bir ağlayırlar. Bu artık bildiğin ki, Mikhail onu tanıdılar orada. Və 223 diviziyada həmsin. Bədii film seçsən, olacaq təxəyyül. Amma sənətli film başqa bir şey əlavə istəyim, əlavə söz deyim. Mən Buxarestdən danışdım. Çünki 223 diviziya Mazduqdan, yəni Qafqazdan. Siz dövlətlərin sayına baxın. Rusiya, Ukrayna, Rumıniya. Serbiya. Ha bu gör Viyana, Çexiya, gör haralara, Macaristan. Biz bunun izi ilə getdik. Biz Dnepropetrovsk şəhərində olduq. 300-ə yaxın Azərbaycanlı məzarına. Siz orada baxdınız Vəliyev, Oruzov, İbrahimov. Təbii soyadlar, ki, soyadlar hamısı. Gəlir və qəribə hisslər yaşayır. Və Dnepropetrovskda biz ora gedəndə Bakı, Quba adı. Biz yaxşı tanıyırıq Quba. 223 diviziya burada Quba'da yaranmışdı. Belqrad'da siz gördünüz Belqrad profesör 223 diviziya haqqında necə danışır və Baxış Mehdiyev haqqında necə danışır. Belqrad profesör hərbçisi və bu o demək deyil ki, deyilməyib, unudulmur. Sadəcə olaraq kinonun sehri və televiziyanın sehri ondadır ki, bütün İstəsən də, istəməsən də hamının evinə, hamının beyninə nüfuz eləyə bilir. Bəli, çağırılmamış qonaq. Və ona görə bizim bu Xəzərdən Dunaya filmimiz, biz onun adını da məhz simvolik qoyduk. Yəni, Xəzərdən Dunaya kimi biz... Adı barədə danışacaq, Tayman. Belə bir sual vermək istəyirəm. Maraqlıdır. Çəkiliş etdiyiniz, belə deyək, şəhərləri, ölkələri, ümumiyyətlə, yaşayış məntəqələrinin adını çəkdiniz. Çəkiliş heyəti üçün, ümumiyyətlə, komanda üçün ən çətin səhnə hansı oldu? Məsələn, o səhnəni çəkəndə çox çətinliklə başa gəldi o səhnənin çəkilişləri. Fevral ayıdır, zənnim məni aldatmırsa, biz getmişdik Dnepropetrovsk şəhərinə, Aulu qəsəbəsinə, Dneprin sahilində böyük bir, siz filmdə də görmüşsünüz, böyük bir məzarlıq, böyük bir memorial abidədir. Orada biz gedəndə 38 dərəcə şaxta. Saatda 40, saniyədə 40 metr sürətlə də külək. Təsəvvüzə aparın. Operator Elxan Rüstəmov iki kurtkanı üst-üstə geyindi və maşın bizi orada gözləyir və mən düşdüm. Bunu bəlkə də deməyə ehtiyac yoxdur, ancaq məcburam, ya maraqlı şey oldu. Buyurun, olacaq. Buyurun. Mən barmaqlarım başladı çatlamağı yerində. Mən hətta elə bildim və o qorxunç filmlərdə zadda olur. Mən özüm-özümdən qorxam ki, mənim barmaqlarım necə? Və Elxan mənə dəfələrlə xahiş et, Tahir, sən kes maşında otur. Mən əvəz olunmaz adam, mən burada mənəm və o həmin səhnələrə, tamaşaçılara da baxanda hissəyiniz və siz də baxanda görürsünüz, orada necə soyuqluq var. Mən inandırım ki, sizə... Hətta kadrlar belə buz kimi. Buz kimi. Mən Elxan Rüstəmovun orada qəhrəmanlığını demək istəyirəm ki, dayanmadan bir saat ərzində mən sizə deyim ki, ani bir nəsə... İnsanın bir sağlamlığında bir problem olsa, insanın sağlamlığında böyük bir təsir eləyəcək bir şey vardır. Və biz o qar 2 metr hündürlüyündə qarın üzərində o qəbirləri siz gördüyünüz o məzarlığa hamısını öz əllərimizlə təmizlədik. Və bizim üçün o böyük fəxri idi. Belə bir sual vermək istəyirəm. Filmi izləmişəm. Mən üçün bu belə bir balaca, bir vətəndaş mövqeyi nöqtəyi nəzərindən veriləcək bir sual deyil. Ham əlim istəyirəm, bu sualı ilk öncə siz cavab verəsiniz. Orada müəyyən məqamda sanki hiss olunur ki, diviziya milli Azərbaycan, Qubada yaranan Azərbaycan milli diviziyası yox, Belqrad diviziyasıdır. Hiss eləmişsiniz yəqin ki, bunu deyilmişsən. Bir vətəndaş kimi, bir ziyalı kimi qısqanclıq yaranmır sizdə? Yox, Belqrad diviziyası onu Belqrad elə edənə görə veriblər. Hə, 44-cü ilin. Anlayıram, Belqrad verilib o adına. Bəli. Amma sanki tarixdə elə görünür, bəlkə də elə görünür. Yox, o elə görünmür, o qətiyyən elə görünür. Məsələ nədir? Məsələ odur ki, əslində bizim üçün böyük fəxirdir. Məsələn, deyək ki, bir şəhər azad edir və onu Belqrad adı verirlərsə... Özdə Stalin verir. Özdə Stalin verir, Ali Baş Komandan verir. O mənada, təbii ki, o mənada o dolaşılıq salmır və qısqançılıq da yaratmır. Əslində, böyük fəxirdir. Mən davam edəmək istəyirəm Təkcə, filmi biz Serb dilinə tərcüm eləmişik. Hal-hazırda film Serbiya dilinə tərcüm olunur. Niyə tərcüm eləmişik və niyə Belqradlı? Yəni, Belqradlılara sübut eləmə və yeni nəsil ki var, yaşayır. Məsəl üçün, biz orada veteranlarla görüşürdük, bəli, bir də 223 diviziya. Və o vaxtları biz deyək, yalnız Krasna Armiya tanıyırdıq. Krasna Armiya içində hansı diviziya gəlir, biz onu bilmirdik.
Hani Ruski, все. Sovyeti. Все, biz böyle deyim. 223. diviziyanın milleti nedir? Bizim işimizin adı değildi onu araştırmağa. Yani bu tarihçinin işinin adı değil ki orada şey bu. Görürsünüz tarihçi deyici Baxış Mehdiyev. Heybət Heybətov. Yeganə diviziyadır ki, Ruslan müəllim, səkərdələrə, yəni marşallara verilən ordenləri və medalları diviziyanın adına verilir. Diviziyanın adına verilir. Və bayrağına. Və bayrağına və hətta onu Baxış Mehdiyevinə Heybət Heybətov alıb. General Heybət Heybətov, Sovet İttifaqı qəhrəmanı. O alıbdır. Zarafat deyil. Və biz istəyirik ki, oktyabr ayının 20-sindəki Belqrad azad olunubdur. Və ilk ora daxil olan Belqrad diviziyası bizim 223 milli diviziyamız olub. Və yeni nəsilə, yeni cavanlara Serbiyalılar görsən, bax biz eləmişik onu sizin üçün. Ona görə Belqrad ideoloji baxımdan. Həm siyasi baxımdan. Bəli, ideoloji baxımdan. Böyük münasibətlərin qurulması deməkdir. Bu mütləq bizə, biz istəyirik filmi Dnepr'də keçirək prezentasiyasını. Dnepr'li, bax. Sözün qüvvəti, üzr istəyirəm, qısaca bir haşiyə çıxacağım. Cənab Prezident 15-20 gün qabaq idi. Dən Serbiyada mı? Serbiyada səfərdə olanda da xüsusi olaraq onu vurguladı ki, Mikhailo haqqında filmlər çəkilib bizdə. Sənətli filmlər çəkilib və məhz həmin yerdə idi ki, Tahir o yeri çəkmişdi Sloveniyada. Böyük fəxrdir. Yəni, artıq Cənab Prezident tutaq ki, ora gedəndə o artıq bagajla gir. O bilir ki, mən bura gedirəm, mən Mikhailo'nun həmyerlisi kimi gedirəm. Onlar onu tanıyır. Yəni, sabah biz Serbiyada təxminən 500 nəfər izalda, məsəl üçün, bu Belqrad diviziyada Xəzərdən Dunay filmi nümayiş elətdirir. Orada cəmiyyətin müxtəlif insanları tanıdır. Tanıdır. Bu baxımdan biz beynəlxalq əlaqələr, bax, bu Sənnamə Kino Studiyası son 3-4 ildə 20-dən artıq beynəlxalq proyektlərə imza atıbdır. Ələ xüsusə, yəni mənim üzərimə düşüncə, 5-6 film 2-ci Dünya Müharibəsi ilə bağlı Hüseyin Balayev, Rusiya, Mehdi Hüseynzadə, Sloveniya, Xəzərdən Dunaya, Serbiya, indi hal-hazırda İlham Məlimin işləri Medo Hollandiyadadır. Deməli, Hollandiyanın antifaşist hərəkatının liderlərindən biri Məhəmməd Məhəmmədov, Hollandiyanın ən yüksək ordeni olan Zəngavər ordeninə, kral ailəsinin üzvü. Məhəmməd Məhəmmədov haqqında film Hollandiyayla, indi hal-hazırda yenə Sloveniya bir film üzərində işləyib, başlayırıq 9-cu rot haqqında və bu baxımdan... Təbii ki, Tahir müəllim, İlham müəllim, bu bizi də sevindirir, çünki bu filmlərin ən azı təqdimat mərasimi hər dəfə bir ənənə şəklində LTV-də reallaşır. Üçüncü filmimizdir, ilk dəfə olaraq. Bunun davamlı olmasını biz də arzu oluruq, biz də istəyirik və biz də sevinirik ən azı. Qeyd elədiniz, mən o mövzuya bir də toxunmaq istəyirəm, bir də gəlmək istəyirəm ona. Serb dilinə tərcümə olunur. Ümumiyyətlə, belə bir sual verəcəyirəm ki, xarici dillərə tərcümə olunması planlaşdırılırmı? Bütün filmlərim bizim ən azı iki dillə 100% sevilir. Rus və ingilis dillə. Rusiya nəzərə olsun, keçmiş sovet, post-sovet məkanları artıq bizi bundan qəbul edir. Avropanın tam əksəri ingilis dillər ki, bir ortaq dildir, ancaq biz belə eləmirik. Xüsusi olaraq, spesifik olaraq o dövlətlərin dilinə belə bizdə bir proqram var. O dövlətlərinin mütləq sevilir. Biz hazırlaşırıq, Medo Hollandi filmi Holland dilinə tərcüm edilməyə. Biz tutaq ki, bu 223-cü diviziyanın serb dilinə tərcüm edilməyə. Məsələn, Medo tutaq ki, üzr istəyirəm, məsələn, Fransız üçün maraqlı olmaya bilər. Amma Holland üçün maraqlı olmaq, onun vətənin azad edir. Onun mənada da daha doğrudur. Bəli, bir də belə bir sual vermək istəyirəm, amma istəyirəm ki, bu suala İlham əlim cavab versin ilk öncə. Sualım belədir ki, Xəzərdən Dunaya 223-cü diviziyanın keçdiyi döyüş yolunda İlham Tumas üçün ən maraqlı tapındı nə oldu, ən dəyərli? Valla, mən siz deyim, indi təkrar kimi çıxmasın. Hamımız Azərbaycanların 2-ci dünya müharibəsində rolunun nədən ibarət olduğunu bilirik və Azərbaycanın nədən ibarət olduğunu bilirik. Neftimiz olub, yeraltı, yerüstü sərvətlərimiz nə olub, göndərilib cəhbiyə. Arxa cəhbə böyük potensial verib, alimlərimiz böyük potensial verib, o Yusuf Məhməd Əliyev filmi yəni də Tahir işləmişik. Yəni, 2-ci dünya müharibəsinin, üzr istəyirəm, bütün hər tərəfli belə bir mənzərəsini biz, Azərbaycanlıların orada rolunun mənzərəsini Tahir yaratmağa nail olub. Amma bu filmdə mənim üçün böyük tapıntı nə oldu? Mən eşitmişdim, deyək ki, oxumuşdum müəyyən ayrı-ayrı fragmentlər. Deyək ki, Mikhailo bir fragmentdir, Hüseyin Bala bir fragmentdir. Və məhz Xəzərdən Dunaya, bütün Avropanın azad olunmasında Azərbaycanlılardan ibarət bir diviziyanın iştirak eləməsi doğrudan da qürur verici bir şeydir. Bu artıq cild deməkdir də belə deyil. Bu artıq möhürdür. Möhür vurur ki, bəli, bax, Avropa bugün
deyək ki, müəyyən dəyərləri bizə sırmağa çalışan Avropa, biz səni faşizmə ixlas eləmişik. Məsələ bu. Ən böyük tapıntı şəxsən mənim üçün oldu. Çox gözəl. O mənim də yəni rejissoru doğrudan təbrik eləməyə dəyər. Və filmin axırında da indi tamaşaçılar da görəcək, siz də baxmısınız. Axırda ki o gözəl musiqi rəhmətli Müslümin səsinlə gözəl musiqi altında belə deyirəm. Qəlbə günü. Yığılmış o musiqinin üstündə deyək ki həm bizim veteranlar, həm deyək ki həmin o bir Serbiyalının danışmağı, həm bizim həmin o müsahibin sinxronu danışıb bir kövrəlməyi. Onun üstündə bütün o keçilən yolları hamısı müasir Avropanın özünə. Müasir Avropanın. Ya bu və bax bu qurulan şeyləri biz təxtəli şüyürə siz ayındı. Filmdə onu tamaşaçılar bu gözəllikləri biz saxladıq və bu gözəllikləri mənə də dəfələrlə filmi baxanlar qəbul edəndə məsələn niyə belə? Deyir ki, bax mən demək istəyirəm ay Viyanalı, ay Praqalı, ay Budapeşli. Bax bu gözəllik keçmişim və bu gün. Biz bizi mən demirəm 100% bizim əməyimiz olub. 20%, 30% olub. Olub. Məs olub və bu yolu biz azalmayaq Tahir müəllim. Əslində 50% yox, mən demirəm. Yəni o deyirəm ki, ola bilər sizin ordaçılar Avropadalaşı nə qədər düşünəcəklər, özləri bilər, özləri bilər, Allahla bilər, ancaq bizim əməyimiz olub. Ya burada 220-si. Mən bir şey də deyim sizə. Bu mövzu İlham Tumasla təkcə bu mövzuya ümumən bu hərbi mövzular İlham Tumasla məni niyə biz tanıdırmı? İlham Tumasla vətənpərvər və keçmiş hərbisi olduğu üçün və ondan da əlavə daha yaxın, ondan da əlavə mütaliəsi, yəni belə deyək ki, mənli mənsiz də daima bu mövzuya kino vasitəsilə olsa da, olmasa da, öz qələmi ilə, öz internet vasitəsi ilə, belə deyək ki, öz qəzetlərdə, sıxışlarında da, mətbuatda da, sıxışlarında da mütləq bu mövzulara xüsusi olaraq yer verir. Bu baxımdan biz davam edəcəyik bu mövzulara. Bu sizi belə deyək də birləşdirir və ortaq bir... Mən bir şey də deyim, buyurun, buyurun. Bir şey də qısaca deyəcəm. Bu Çingiz Əziz var, bu Aksu Pirevalında rəssamdır, orada bir qalereya düzəlir. Bizim də çəkilişimiz olur. Siz də çəkilmişsiniz, mən də bir həftə əvvəl ondan yaxşı bir xırda bir süjet elədim televiziya üçün. Onun çox gözəl bir sözü var. O deyir ki, mən vaxtilə böyük şəhərləri arzulayırdım, Parisi, Moskvanı arzulayırdım. Amma indi mən fikirləşirəm, niyə görə mən Parisə gedirəm? Qoy Paris mənim ayağıma gəlsin. Və doğrudan da, bax o filmlər bütün Avropanı gətirməlidir Azərbaycan ayağına ki, bax Azərbaycan budur və Azərbaycanı bugün siz belə kiçik görməyin. Azərbaycan böyük işlər görüb, Azərbaycanlılar dünya tarixində böyük. Çox gözəl. İlham əm qeyd elədi, mən ona toxunmaq istəyirəm. 223-cü diviziyada belə deyək, yaşayan sağ qalan insanlardan biri, döyüşçülərdən biri Zülfəli Əliyev. Siz onu tapdınız. Ha, o çox maraqlı. Məncə Tahir müəllim üzr istəyirəm. Bu suala cavab vermədi İlham müəllim. Mənim o Xəzərdən Donaya keçən yolda, yəni redaktor kimisinin tapındığınızı bildik, amma rejissorun tapıntısı bir balaca belə deyə filmin adı sonra yarandı. Filmin adı bizə sonradan yarandı. Filmdə mən filmin əvvəl adı belə idi. Belqraddan məktublar. Belqraddan məktublar. Mən deyim sizə, indi mən o filmin festival variantı üzərində işləyirəm. Bu bizim iki formatdadır. Bəli. Filmin festival variantı var, bir də efir variantı var. Hə, mən də hal-hazırda. O festival variantında filmin adını biz saxladıq öz yerində, Belqraddan məktublar. Sürətə danışmaq fikrim yoxdur. Sadəcə olaraq biz filmi yığıb qutarandan sonra Çirulinin belə bir orada sözü var, deyir ki, Это не прогулка, пас солнышным небо. Bu adi gəzinti deyildi. Günəş altında 3000 kilometr yeganə diviziyaydı ki. Keçilməz yollar falan. Məğlub olmayıb heç bir döyüşdə. Çox maraqlı bir şeydir. 416 bir arada bir də məğlub oldu, çəkib bir də qayıdı. 45, 55, yüzlərlə bizim orada belə bir şey deyir, Rumuniya Sto Sadinieni 100-dən artıq birləşmə Rumuniya daxil olub. Təkcə Rumuniya. Rumuniya çox böyük vətən müharibəsində almanların ən yaxın müttəfiqləri idi rumunlar. Bəli. Qafqaza kimi gəlmişdilər rumunlar. Bəli. Qafqaza kimi rumunlar döyüşürdü. Və sonra da peşmançılıq, sonra geri təbii ki uduzuldu. 100-dən artıq birləşmə Rumuniya daxil olur. 100-dən artıq. Və onlar isə 223-cü diviziya. Və Belqrada da 100-dən artıq diviziya daxil ola. Və onların içərisində açsan, qazanasan və Stalin. Məsələn, Belqrad diviziyası adı və fərqlənəsən, zərafat deyil, yüzlərlə döyüş birləşmələri içərisində fərqlənmək hər diviziya nəsib olmur. Bəli. Hər diviziya nəsib olmur. Və mən bir xəritəni qoymuşdum qabağıma, baxıram, Qubada yaranıb, Xəzər sahilində.
Böyle bir təxmin edin, böyle elimle, böyle uçuşka çözün. Götürdük Dunaya. Aa, bax, biz buraları azad edelim. Xəzərdən Dunaya kimi. O Temur Ləngin sözü olmasın, rəngsiz, boyaqsız. Ha, necə deyirəm, elə də yaz. Necə deyirəm, elə də yaz. Rəngsiz, bəzəksiz, oradan Xəzərdən Dunaya. Rəngsiz, bəzəksiz, mən demirəm Parijə, mən demirəm Berlinə. Məhz Dunaya kimi getdik. Bu baxımdan bizim üçün bir yeni ad edin. Çox gözəl, çox maraqlı, həm də ad tapıntınız da xüsusi vurğulanmalıdır. Həm də üzr istəyirəm, bir şey də var. Niyə biz Xəzər? Bu Avropada da ad, Kaspi do Dunaya. Sırp dinlə deyir ki, ad Kaspi do Dunaya. Niyə Kaspi, Azərbaycan, Xəzərin adı? Bax, biz onu da üstün... Özü təbliğatdır. Təbliğatdır, Xəzərin adını biz Avropada təbliğ eləmək istəyirik. Çox sevindirici haldı. Ötən təqdimatların birində bu o qədər də çox əvvəllər baş verməyib. Belə bir sual vermişdim xatirinizdəsə, mən istəyirəm o sualı bir daha verəm. Baxmayaraq ki, hər zaman bu tandemi biz bir yerdə görürük, amma iş prosesində olur. Operator, rejissor, rejissor, redaktor və s. Bir rejissor kimi ümumi komanda ilə işləyəndə müəyyən anlaşılmazlıqlar və s. Belə bir şeylər olmadı, Tahir mənim? Mən ona bir şey deyim. Deməli, mən bu sirrini açım Tahirin. Tahir adətən. Yəni, bu vaxta qədər işlədiyim filmlərdə görmüşəm. O ancaq operatora çox möhkəm düşür üstünə. Məsələn, mənim açığı aramızda elə bir ciddi... Təəssüf ki, Elxan yoxdur burada, yoxlandırmışam. Elxanla işlədiyini belə az görmüşəm. Amma yəni, əvvəlki operatora mən görmüşəm. Tahir görüntüyə çox həssasdır və görüntüyə çox dəqiqdir, çox ciddi yanaşır. Mən görüntünü görmüşəm, indi özü bəlkə... Bəlkə mənə dalaşıb, mənə xəbərim olmayıb. Mən biraz belə deyək də... Mənim həyatım bir filmlə ibarət deyil. Belə deyək ki, mən sadəcə bir dənə film çəkib bununla da bitirməyəcəyim. Və hamma ilə davadalaşsalasan və nəzər al ki, sən sənətin kino rejissordur, sən bir yox, 10 yox, bəlkə də 20-30 film çəkəsəsən. Elə bu film üzərində bütün hirsivi, enerjivi sərf elədin və düşün ki, axı 5 aydan sonra bir dənə film çəkəsəsən. Və bir də, bir dəfəlik mən İlham... Təbii İlhamı, mən ancaq İlham burada olun demirəm, bizim mübahisəmiz olur. Doğru da, məsələn, həqiqətən. İş mübahisəsi ola bilər. Valla, iş mübahisəsi ola bilər. Mübahisə ola bilər. Yəni, belə qırğın səviyyəsində edir. Çünki nəyə görə? Çünki bizim fikirlərim adətən üst-üstə düşür. Hətta mənə tutaq ki, deyə bilər, bax, bu bir dəqiqə görüntü var, üç dəqiqə görüntü var. Bax, bura beş cümlə yaz. Mən bu istəyirəm, bu cümlələr burada olsun. Və yazmışam, çox az-az olub ki, Tahir deyib ki, məsələn, yox, bunu dəyiş, uzağa çıxardır cümləni ki, çox oldu. Əslində, bütün, buyurun, nəsə demək istəyir Tahir mən? Mən tamaşasılara bir şey də demək istəyirəm ki, burada bir maraqlı bir üçlü oturubdur. Ruslan müəllim özünü bizim komandadan kənar saymasın, çünki təxminən 7 ay bundan qabaq El Televiziyasında Nova Qorsa Kino Mərkəzi və El Televiziyanın bircə layihəsi olan Sərçələrin payını yiyən adam hekayəsi motivləri əsasında İlham Tumasın senarisi əsasında film başlandı. Çəkilişləri rejissorluğuna başrol ifasını məhz Ruslan müəllimdir. Biz böyük məmniyyətlə və böyük səbirsinlə o filmi gözləyirik təbii ki. İnşallah. O bədii filmdir və sizin yaradıcılığınızda da mən bildiyimə görə birinci bədii filmdir. Yox, birinci bədii film diplom işi kimi olmuşdu. Ancaq təbii ki, profesional, əlbəttə ki, yəni ki, belə deyək də, post diploma, belə deyək. Diplomdan sonra birinci bədii filmdir. Çox gözəl və mən tamaşaçıları bayaqdan intizarda saxlamışıq. Filmi gözləyirlər, film haqqında danışırıq, çox yaxşı diskusiya gedir və mən əbəs yerə o sual vermədim İlham Tarmanım ki, mübahisələr düşüb, necə və s. Əslində, çox yaxşı bir nəticənin hasil olması üçün ortaya gəlməsi üçün müxtəlif o gərginliklər, mübahisələr, mübarizələr işin naminə olanda məhsul həqiqətən çox yaxşı olur. Çox yaxşı olur bu öz yerində. Montaj yorumundan olur. Montaj prosesində İlham müəllim də bilir. Montaj prosesində bizim çox istedadlı montaj yorumumuz Rauf Əliyev. Rauf Əliyev. Mən onu minnətdarım bildirmək istəyirəm. Çox cavan montaj yorumda artıq puxtələşibdir. Dəfələrlə mən deyirdim ki, Rauf, yadında saxla. Montajör texniki işçi deyil, bu yaradıcı işçidir və montajör 2-ci dünya müharibəsi haqqında film çəkirsə, film montaj edirsə, o adam ən azı 1-ci dünya müharibəsinin nə vaxt başını, nə vaxt qutardığını bilməlidir. Bilməlidir, bəli. Ən azı, heç də lazım deyil. Hitlerinə Stalin tanımalıdır. Ən azı da, ən azı bilməlidir. Fərqləndirəm. Bunu niyə davə edib? Niyə davə edib? Bunu bilməlidir, bax.
Minnətdaram sizə və sonda belə bir sual vermək istəyirəm Tahir müəllim. Sizə ünvanlayacağım sualı. Təbii ki, İlham da bu suala cavab verə bilər. Diliz qeyd elədiniz ki, bu mənim sonuncu filmim deyil. Həyatımda, yəni bundan sonra çəkəcəyim də filmlər var. Və bilirəm ki, bu planla olan iş deyil. Təbii, əlbəttə. Ekspromt olmalıdır və onun üçün də mütləq bir ilham mənbəyi olmalıdır. Müəyyən bir, hansısa bir mövzusa yaxın olmalıdır ki, o reallaşsın və film ərsəyə gəlsin. Yəni ilham Tomas olmaya bilər, amma ilham mənbəyi olmalıdır. Yox, ilham Tomas yəqin ki, ilham mənbəyidir həm də sizə bütün işlərdə. Və buna görədir ki, siz bir yerdəsiniz. Həyatınızın o çəkmək istədiyiniz film bu yaxınlarda, belə deyək də, yaxud da yaxın gələcəkdə. Bu bir dəsə gülməli də çıxacaq, ancaq boyun gülməli qəbul edəmək. Əgər istəyirsə mən film çəkmək, mənə İlham Tomasına dalaşdır. Biz danışmıyam. Təbii ki, biz onu istəmirik. İstənilən halda, istəyir mövzu mənim planımda olsun, olmasın. İlham Tomasın məndə yaradıcılıq işimdə faizlə olsa da, olmasa da işi var. O ki, qaldı, filmlər bugünkü dövrdə, mən planla işləmək biraz o düzgün gəlmir, planla necə işləyə bilərsən, hansı, dünyanın hansı dövrdür şimdi planlaşır, bu sovet dövrü deyil ki. Qarşıda planlarımız var, yaxın bir iki il üçün yaxşı planlarımız vardı, istəyirik çəkək, istəyirik başlayaq, düz mən Allahın çəkmək istəmirəm, artıq bir ikisi artıq çəkilibdir, montaj prosesindədir və yeniləri çəkməyə planlaşdırırıq. No, təbii ki, bu da hər şey qismətdən asılıdır, insanın səhətindən də çox şey asılıdır, yəni bu şeylərdə nəzər almaq lazımdır, maliyyədən də asılıdır, böyük bir qlobal bir şeydir. Ancaq arzuluyuruq ki, yeni filmlər bəxş eləyək Azərbaycan tamaşasına. İnşallah, inşallah. Sözünüz? Çox sağ olun, təşəkkür edirəm. Mən hər ikinizə təşəkkür edirəm, çox sağ olun və uğurlarınızın davamlı olmasını və filmlərinizin çox olmasını, bol olmasını arzuluyorum ki, bu cür filmlərin də hər zaman mənə, məsələ, LTV kanalında, El televiziyasında təqdimatını arzuluyuram. Bir tamaşaçı kimi, bir vətəndaş kimi. Bu mövzular ümumiyyətlə hamını düşündürür və hər kəsə yaxın mövzulardır. Və vaxt itirmədən istərdim ki, elə bəhs etdiyimiz, bayaqdan haqqında danışdığımız Xəzərdən Dunaya sənədli filmini tamaşaçılara təqdim eləyək və tamaşaçılarımız izləsin. Gəlin bərabər şəkildə izləyək.